Güneş perde yırtır göyde buluttan, torpakta cücerir ümit tumundan. Hayat menbeğini alsa da ondan, yaşam başlayıptı öncelik sudan. Havasat lütfüdür uca Allah'tan, mehlukat nefesin alır havadan. Verilen ihsandı bize Tanrı'dan, söhbet gedebilmez hiç temennadan. Flora, fauna, yer tabiyeti, bu göy planetin xas necabeti, hele ki yegane insan meskeni, alıp ağışına beşeriyeti. Ama insan bilmir qadir qiymetin, özün xaliq bilib danır xilqətin. Az qalıb sonuna çıxsın dünyanın, dağıdır Allah'ın gözəl nimetin. Yerdə yer deşilir göylərdə səma, üzdən qabıq verir dəyişir sima, havasat şiklənir körünanın riqlim. Hələ də zarafat gəlir adama. Əzəldən belədir insan xisləti, gündəlik keçimdir dərdi zilləti. Dünyamız duracaq ya durmayacaq, onun üçün qalmayıb əhəmiyyəti. Dəyişir hər gündə, hər bir saatda, dünyanı qoruyaq, qalsın həyatda. Tək ölüm ocağı, tək yaşam piri, ümid pənahımız bu kainatda.